qayıdışın hər addımı əhəmiyyətli, hətta tarixi hadisədir. Ancaq elə yaşayış məntəqələri var ki, o yerlərin və o yerlərə dönüşün xüsusi anlamı, xüsusi mahiyyəti var. Məsələn, Xocalı kimi, Xocalıya qayıdış kimi. Xocalılar 32 il sonra doğma yurd yuvalarına qayıdırlar. Prezidentin Xankəndi şəhərində Ağdərə və Xocalı rayonlarında xüsusi nümayəndəsi Elçin Yusubov və Mənzil İnşaatı Dövlət Agentliyinin İdarə Heyətinin sədri Sadiq Sadıqov dövlətimizin başçısına və birinci xanıma görülən işlər barədə məlumat verdi. Bildirildi ki, Xocalı şəhərində yerləşən yarımçıq tikili yaşayış kompleksinin ərazisində 15 bina yerləşir. 3 mərtəbəli binalarda ümumilikdə 180 mənzil yerləşir. Onlardan 36-sı 2 otaqlı, 90-ı 3 otaqlı, 54-ü isə 4 otaqlıdır. Burada həmçinin uşaq oyun meydançaları, idman qurğuları, idman meydançası, söhbətgahlar qurulur. Şəhərin bərpası istiqamətində görülən işlər çərçivəsində 167 hektar ərazidə 140 fərdi yaşayış, 48 kotec tipli evdə və 9 binadan ibarət 110 mənzildə tikinti, təmir, bərpa və abadlıq işləri aparılır. Ümumilikdə şəhər üzrə kommunikasiya işlərinin 90% icra edilib. Eyni zamanda 18 hektar ərazidə yerləşən 92 fin evdə tikinti, təmir, bərpa və abadlıq işləri görülür. Bunlardan əlavə Xocalı şəhərinin giriş hissəsində yerləşən çay kənarında bulvar ərazisinin salınması işləri davam edir, bulvarla üzbəüz çarşı-bazar yeri qurulur. Şəhərin giriş hissəsində iyaşə obyektləri, market, çörək sexi, aptek, kofe shop tikilir. Artıq şəhərdə orta təhsil müəssisəsi və uşaq bağçası tikilib, məktəbin qarşısında Xocalı sakinləri üçün parkın salınması işləri davam etdirilir. Allah sizi qorusun. Allah can sağlığı versin sizə. Nə yaxşı varsınız. Fəxr edirik sizə. Çox sağ olun. Sağ olun.
Xocalı necə gözəlləşdir. Gözəl. Sizin sayənizdə, sizin sayənizdə. Minnətdar xanımız. Çox sağ olun. Bütün Xocalılar, sizə minnətdardır, cənab prezident. Sağ olun. Yaxşı, bizim də elə prezidentimiz var. Valla sizinlə fərq verin. Sevincimizin hər birini. Bayram günüdür, müstəqillik günüdür. Bəli. İlk növbədə sizi təbrik edirəm. Çox sağ olun. Müstəqillik günü münasibəti ilə. Gözəl gündə Xocalılar artıq həm görüşürük, həm də ki, birinci 20 ailə Xocalıya qayıdır. Bu münasibətlə də sizi ürəkdən təbrik etmək istəyirəm. Sağ olun. Çox sağ olun. Minnətdarıq sizə. Əlbəttə ki, bu qayıdışın müstəqillik gününə təsadüf etməsi təsadüfi deyil. Çünki bildiyiniz kimi keçən il müstəqillik günündə Laçın şəhərində Laçınlara mən evlərinin açarlarını təqdim eləmişdim. 2 il bundan əvvəl müstəqillik günü ərəfəsində 27 may günündə Ağalı sakinləri ilə görüşmüşdüm. Onlar da məhz o gündə köçmüşdülər, bugünsə Xocalılar qayıdır. Gözəl tarixi hadisədir. Xocalı da gördüyünüz kimi gözəlləşir, yenidən qurulur. Əvvəlkindən də daha gözəl şəhərdir və daha da gözəl olacaq. Bugün sadəcə olaraq birinci mərhələdir. Bugün əslində böyük qayıdış proqramının Xocalı səhifəsi yazılır. Və yaxın gələcəkdə və digər Xocalılar da bura qayıdacaqlar. Əminəm ki, siz onsuz da böyük həvəslə qədəmlərini sana qoysunuzsa, orada gül çiçək canlanı, valla çiçəkləri. Sağ olun, bütün sağ olun. Xocalılar müxtəlif yerlərdə məskunlaşmışlar və müstəqillik illərini Xocalıdan ayrı keçirməli oldular. Müstəqilin bərpası elan olunandan 4 ay sonra Ermənistan Xocalı soyqırımı törətdi, günahsız insanları qətlə yetirdi, insanlığa qarşı cinayət törətmişdir və Xocalılar faktiki olaraq müstəqillik illərinin bütün o illəri başqa-başqa yerlərdə keçirməli oldular. O cümlədən Ağcakənd kəndində və bildiyiniz kimi birinci köçüşün qəsəbəsi məhz Ağcakənd qəsəbəsində Xocalılar üçün. Xocalılar üçün salınmışdı Ulu Öndərin iştirakı ilə. Mən də, Mehriban xanım da o vaxt oradaydıq və o vaxtdan bugünə qədər, görün nə qədər gözəl tarix yazdıq. Qarabağı tam azad etdik. Mən bilirəm ki, ikinci Qarabağ müharibəsi başa çatanda Xocalılar inanırdılar, bilirdilər ki, bu gün də gələcək. Bəli, bilirdik. Mən də bilirdim, şübhə etmirdim. Sadəcə olaraq onun vaxtı var idi və onu da yəni təxmin edirəm ki, Xocalılar bəlkə də gözləmirdilər ki, bu qədər tez bu baş verəcək. Çünki müxtəlif fikirlər var idi o cümlədən Ermənistanda. Müxtəlif gözləntilər var idi. Burada Xocalıda, Xankəndidə və digər o vaxt hələ ki azad edilməmiş şəhər kəndlərimizdə separatçılar at oynadırdı. Hesab edirdilər ki, onlar əbədi burada separatçılıqla məşğul olacaqlar. Halbuki bunun heç bir hüquqi, tarixi əsası yox idi. Xocalı qədim Azərbaycan torpağıdır. Mənfur düşmən soyqırımı törədəndən sonra burada qanunsuz məskunlaşma da keçirmişdir. Bu da hərbi cinayət sayılır. Xocalının adını da dəyişdirməyə çalışmışlar. Bir hərbi cinayətkarın adına bunu elə bir ki, rəsmiləşdirməyə çalışırdılar. Ancaq hər şeyin vaxtı var və biz qayıtmışıq. Həm vətən müharibəsi, həm antiterror əməliyyatı xalqımızın gücünü, iradəsini, əskəri zabitlərimizin qəhrəmanlığını bütün dünyaya sübut etdi. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Onların qəhrəmanlığı, fədakarlığı sayəsində biz bugün buradayıq.
onlar sinələrini qabağa verərək düşmənə elə bir sarsıdıcı zərbə endirmişlər ki, əminəm ki, bundan sonra Ermənistan heç vaxt Azərbaycana qarşı hər hansı bir hərbi təhribat törətməyə cəhd etməyəcək. Halbuki revanşistlər də kifayət qədər çoxdur Ermənistanda. Son hadisələri də biz izləyirik, görürük ki, yenidən bizə qarşı ərazi iddiaları irəli sürmək cəhdləri var. Ona görə biz hər an hazır olmalıyıq. Əlbəttə ki, ilk növbədə ordumuzu daha da gücləndirməliyik və bunu edirik. Və bugün hərbçilər üçün inşa edilmiş evlərlə də tanış oldum. Bütün Qarabağ və Şərqi Zəngəzur çox möhkəm bir istehkam zonası olacaq və burada artıq bu istiqamətdə işlər görülür. Azərbaycan xalqı əbədi əmin olsun ki, bir daha bu faciələr bizim xalqımızın başına gəlməyəcək. Və bugün, bax, burada Xocalıda cəmi 8 ay ərzində bərpa edilmiş Xocalıda görüşməyimiz əlbəttə ki, xüsusi məna daşıyır. Məhz müstəqillik günündə mən sizinlə yenidən görüşmək istəmişəm. 3 ay bundan əvvəl, fevralın 26-sında hər birimiz üçün faciəli gündə Xocalıda memorial kompleksinin təməlini qoyduq. Bu gün isə artıq Xocalılar qayıdır və şəhər də göz oxşayır. Həm abad, həm gözəl evlər, istirahət zonaları, o qədər gözəl təbiəti var ki, burada yaşamaq, yaratmaq hər bir insana xüsusi zövq verəcək. Siz də buna layiqsiniz. Siz 30 ildən çox müxtəlif yerlərdə, kimi yataqxanada, kimi uşaq bağçasında, kimi qohumların evində, kimi qəsəbədə. Mən Xocalılarla dəfələrlə işğal dövründə görüşmüşdüm və bilirsiniz, Bakıda qəsəbə salınmışdı, digər yerlərdə. Və deyirdim ki, gün gələcək, sizinlə Xocalıda görüşəcək. Bax, bu gün də gəldi. Təbrik edirəm sizi. Atlarları sizə təqdim eləyək. Dəvət olunur. Əzizov vilayət, Yusuboğlu. Çox sağ olun, cənab prezident. Təbrik edirəm. Sizin sayənizdə. Təbrik edirəm. Çox sağ olun, təmələk olsun. Allah qorxu üçün. Əliyeva Bəsti Əhməd qızı. Mən sizə minnətdaram. Çox sağ olun, var olun. Allah qorusun sizi. Əzizov Arif Qudrətoğlu. Çox sağ olun, sağ olsun. Siz də Mervan xanımda. Sağ olun. Əzizov Məhər Əkbəroğlu. Bəxtiyarov Akif Abdullov. Allahverdiyeva Elmira Zəkəra qızı. Muradov Zülfü Lətifoğlu. Çox sağ olun, cənab prezident. Çox sağ olun. Allah sizi bağlasın. Sağ olun. Mustafayev Qara Məmmədoğlu. Məktəbimizin fatihəsiniz. Allah sizə dəyək. Sağ olun. Aslanov Müşfiq Tofiqoğlu. Çox sağ olun, təşəkkür edirəm. Var olun. Hümbətov Mahir Eldaroğlu. Təşəkkür edirəm. Sağ olun. Cəfərova Səriyə Müslüm qızı. Abuşov Sərdar Kamranoğlu. Təbrik edirəm. Minnətdaram sizə. Çox sağ olun. Əbdulov Araz Yelmaroğlu. Təbrik edirəm. Səlimov Xəqani Siyavuşoğlu.
Təbrik edirəm. Allah kömək edir. Əzizov Natiq Möhsümoğlu. Təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, təbrik edirəm. Əzizova Ceyran Əkbər qızı. Çox sağ olun. Mən də təşəkkür edirəm sizə bu günü yaşatdığınız üçün. Sadıqov Müşfiq Arifoğlu. Təbrik edirəm. Əzimov Şahin Həsənbalıoğlu. Təbrik edirəm. Abdulov Ceyhun Kamiloğlu. Və Həsənov Ramil Qaryardlıoğlu. Təbrik edirəm. Daha sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva sakinlərlə birlikdə Xocalı şəhərini gəzdilər, görülən işlərlə tanış oldular. Xocalının indi quruluşu dəyişir. Çox dəyişir. Əvvəllər nə olub o burada? Yadınızdadır. Bəli, bəli. Klub idi bura. Bura klub idi. Klub idi. Mədəniyyət idi. O Vaqıl meydan, cəsəbənin mərkəzi bura idi. Başlıq etməli. Məşəz qabaqdır. Təqdimat olurdu. İndi Xocalının baş planı da hazırlanıb, gələcək inkişafı onu gedir. Allah sizin canınız olsun. Ona baxaq. Allah köməyiniz olsun. Bu sevinci bizə yaşatdınız. Allah sizi var eləsin. Allah sizi var eləsin. Gəlmişik bir gözəl yer, gözəl vətən. Sizin sayənizdə bu gözəl bayrağın altında sevinci yaşayırıq bugün. Bundan gözəl nə ola bilər? Xocalı indi böyük şəhər olacaq. Allah sizi var eləsin. Allah Mehriban xana evlatlarınızı xoşbəxt eləsin. Valla bundan gözəl xoşbəxtlik nə ola bilər? Yaşayırıq gözəl, hər şey yaxşı. Biz buna layiq sizsiniz. 30 ildən çox vətənizdən məhrum olmuş. 30 ildə demək olar ki, bizim əhali bir 20-ci əsrin faciəsini yaşayıbda, Xocalı faciəsini burada olan bütün insanlar o faciədən çıxmış insanlardır. Hamısı, yəni bütün bunlara baxmayaraq, bugünkü gündə biz kədərli olsaq da sevincimizin hər bir hüddü yoxdur. Kədərlik də ondan ötəri ki, biz Xocalı faciəsini yaşamışıq, Xocalı faciəsindən çıxmışıq. Hər bir Xocalıda elə bir ailə yoxdur ki, həmin faciə vaxtı içki verməsin, şəhid verməsin. Yəni bütün bunlara baxmayaraq sizin xarici və daxili siyasətinizin nəticəsində bütün torpaqlarımız azad edildi. Bundan sonra da keçən sentyabr ayında antiterror əməliyyatından sonra da Xocalımız, yəni bu separatçı ermənilərdən təmizlənəndən sonra Xocalımız azad edildi. Sizin sahənizdə qısa bir müddət ərzində Xocalımız belə gözəlləşdi. Sizin göstərişinizə əsasən. 8 aya, bundan ücüz ədəm. 8 aya, bax, belə huzurlu işlər quruldu. Tapşırıq vermişdim antiterror əməliyyatından dərhal sonra. Dedim ki, birinci növbədə Xocalını biz bərpa etməliyik. Xocalı da cənab verir. İlk şəhid mənim qardaşım olur. 91-ci il, 91-ci sentyabr ayının 9-undan 10-da keçən gecə 25 yaşında. Necə olub şəhid olub? Döyüşlər gedirdi. Hücum eləmiş. Yox, dağdan atdılar. Düşdü, o qardaşım da postaydı. Həmin vaxtı biz kəndi qoruyuruz. Hansı tərəfdən atırdılar onu? Bax, o dağın bu işdir. Çətin meşəsində. Həmin vaxtı. Həmin vaxtı. Bugün Allah sizə dəyməsin, Allah bu xoşbəxtliyi. Bunu mən bir dənə şey bilirəm. Dünyada bunu mən həmişə demişəm. Mənim birinci arzum olub sizinə bax, belə bir yan-yana sizi yaxından görüb xanımınızla. Mən onu bilirəm ki, dünyada sizin kimi prezident olmuyub. Sağ ol, çox. Olmayacaqdır. Həqiqətən, bax, vicdan. Mən bunu hamı deyir. Bizim Xocalı cəmaatı yox, bütün Qarabağ, bütün Azərbaycan xalqı. Bu tarixdə olmayan bir şeydir. 200 ildə. Bu əsarətdə yaşayan millət indi nə gözəl yaşayır. Sizin sayəniz. O vaxt axı bura siz yaxşı bilirsiniz. Yəni Dağlı Qarabağ muxtar vilayəti idi. Doğrudur. Və burada yaşayan azərbaycanlılar da istər istəməz buradakı bu erməni rəhbərlərinə tabi olmalı. Yüzə yüz eləyir. Və nə qədər sizi sıxışdırırlar. Mən Xocalılarla çox görüşmüşəm. Hətta burada tam məktəb də olmuyor. Olmuyor. Olmuyor ki. Olmuyor.
Getsin uşaqlar orada oxusun. Orada da 1000 dənə əzab əziyyət çəkir. Bütün yarışlara gedəndə də bizi sıxışdırırdılar. Vermirdilər. Azərbaycanlı sənətkarlar kəndi bir tərəfə əskəran. Hər zaman cənab prezident. Sizin Şuşada, yəni mən kadrlar yadımdan çıxmır. Sizin o cənab prezidentlə qardaş ölkəndə Ərzoğanla görüşürsüz. Siz Xankəndinə bax o kadrlar yadımdan çıxır. Dediniz ki, olacaq. Kadrlar bu günlər mən Şuşadam ki, Xocalıdayam. Yəni 32 il bundan qabaq Xocalını itirdik. Yəni mən təsir düşmüşdüm, yaralanmışdım. Bəli. Xankəndinə mən o həmin yerə getmək istədim. Mənə dedilər ki, olmaz. Yəni bu gün Şuşadam ki, Xocalı pozisiyada yaralanmışdım. Xankəndinə saxlayırdılar. Həmin gedib baxmaq olar. Yəni həmin yeri təxmin elədim ki, necə gətirib apardılar. Gedib görərsiz o yerləri. Çünki bəli, sentyabr ayından Xankəndiyə də artıq köç başlayır. İnşallah. Birinci köçənlər olacaqlar tələbələr. Allah və onların müəllimləri. Sizin Qarabağ Universitetində fəaliyyətə başlayır. Sizin sayənizdə. Ona görə bir tərəf olacaq Xankəndi, bir tərəf Ağdam. Ağdam şəhərinə də gəlinir. İnşallah qayıdır. Bəli, cənab prezident, sizin o sayənizdə, siyasətin nəticəsində biz Xocalıya qayıtdıq. Və işlərimiz yürüşmüşdür. Şükür Allah. Burada əbədi, əbədi yaşayacaqsınız. Cənab prezident, mən bu evdə yaşayacaq. Bu evdə? Bəli, bu evdə. Mən sizi evinizə dəvət edirəm. Gedək, gedək. Mehriban xanım da gəldi. Sonra ermənilər gəlib yerləşmişdilər evinizdə. Bəli, bəli. Ermənilər bu evdə yerləşdi. Və mənim anamı şəhid etdi. Ondan sonra mən bir ailə olaraq üç əmim oğlunu itirdim. Anamı itirdim. Anamın evi. Bəli, bu mənim anam bax bu evdir ki. Anası da şəhid oldu. Hə, şəhid oldu. Üç qız uşağını anam atasız böyüdü. Mənim. Bax, bu ev mənim üçün çox doğma həməlidir. Bu evim bizə yenidən bəxş edilir. Cənab prezident, məni evimə gətirən prezident, Mehriban xanım, sizə çox sonsuz təşəkkür edirəm ki, bu mənim üçün yuxu deyil. Xəyal deyil. Bu bir əsl gerçəkdir. Təşəkkürlər, cənab prezident. Sağ olun, gedək evinizə baxaq. Amma əminəm ki, ümidlərinizi heç vaxt itirməmişsiniz. Heç vaxt itirməmişsiniz. Amma ki, cənab prezident, 32 il zaman keçdi. Amma mən erməni təcavüzünü tanımaq istəyirəm, birini söyləyəm, tədbirləcəyəm var istəyəm. 2017-ci ildə biz sizinlə görüşmüşük, cənab prezident. Və deməli, mətbuat günündə görüşmüşük biz. Və orada sizinlə bizim bir səmimi söhbətimiz də olubdur. Yəni, siz həmişə Xocalılara xüsusi qayda ilə yanaşmışsınız. Və Allah elə qismət edibdir ki, mən Ulu Öndərlə də görüşməyə nəsib olubdur mənə. Bəli, 1995-ci ildə o Xocalıları qəbul edib. Buyurun, cənab prezident. Burada sizin həyətiniz burada. Bu həyətdir. Mən bu həyətdə, bax bu həyətdə mən həmişə bayaqlar qeyd elədiyim kimi, anamın oğlu övladı olmadığı halda mən bu həyəti becərirdim. Və deyirdim ki, qoy mənim anamın ürəyi böyüsün və mənim anam indi yenidən artıq yenidən burada elə bir həyat gördüm. Elə bir gözəllik gördüm ki, mən inanırsınız ki, bəlkə bunu mənim anamın ruhu sizi görür. Bizi görür. Və nə qədər şad olur. Şad olurkən onun evinə cənab prezident gəlir. Bundan gözəl. Bundan gözəl his harada var, cənab prezident? Çox sağ olun. Bunu bizə yaşatdığınız üçün sizə sonsuz təşəkkür edirəm. Tarixi bir hadisə. Tarixi bir hadisədir ki, ilk dəfə mənim evimə gəlsin, cənab prezident. Buyurun cənab prezident. Hoş gəldiniz. Hoş gəldiniz. Hoş gəldiniz. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Bak, bu evdə, bu evdə doğuldum. Bu evdə büyüdüm. Bu evdə bizim anamız üç kızı büyüdü. Təhsil verdi. Ali təhsil verdi. Bu gözəlliyi bizə siz bəxş edəsiniz. Xocalı siz bizə bəxş edəsiniz. Gözəl də tikilib, mən çox baxıram, divarları da belə qalındır, möhkəmdir. Və çox yüksək səviyyədə təmir olundu. Mehriban xanım, çox təşəkkür edirəm.
Çok güzel burada. İnşallah. Gaz da var da. Her şey burada. Yüksek seviyede evleri təmir olundu. Ve bu evleri bize bahşedildiler. Ve ben bir şey de vurgulamak istedim ki, ben özüm erməni təcavüzünün tanıdılması İctimai Birliğinin sədriyəm. Uzun illərdir Qarabağ həqiqətlərini dünyada yayılmasında xidmət göstərirəm. Mehriban xanım, nə yaxşı ki, siz Qarabağ həqiqətlərinin yayılmasında çox böyük xidmətləriniz oldu. Və mən Qocalıya Ədalət Kampaniyasına təşəkkür edirəm ki, biz də azacıq olaraq ona dəstək verdik. Və buna görə də Qocalı soyqırımını dünyada yaşadık. Qocalı Ədalət Kampaniyasına qədər siz də yaxşı bilirsiniz. Qocalı soyqırımı haqqında o qədər də məlumat yox idi, geniş məlumat yox idi dünyada. Ermənistan çalışırdı ki, hərbəclə ki, bunu örtbasdır eləsin. Bizdə də o vaxt belə imkanlar yox idi, sözün düzü. Amma Qocalı Ədalət Kampaniyası bütün dünyaya səs saldı. Geniş vüsət almışdı və bunun nəticəsində 13 ölkə Qocalı soyqırımını soyqırımı kimi tanıdı. Bəli, soyqırım. Bundan sonra da mən inanıram ki, Mehriban xanımın eyni zamanda sizin əməyiniz nəticəsində Qocalı soyqırımı da tanınacaq. Və siz bizə bu 8 ay ərzində belə bir gözəlliyi bəxş elədiniz. İnanın, mən heç vaxt inana bilmirdim ki, bu evimə mən bax bu formada gələcəm. Bunu bizə yaşatdım. Cənab Prezident, təşəkkür edirəm. Siz Qocalı soyqırımı abidəsinin, memorial kompleksinin yaradılması ilə bağlı uzun illər məsələlər müzakirə edilirdi. Hətta yer də seçilmişdir. O ana fəryadı abidəsinin yanında layihə də hazırlanmışdır. Ancaq hər il mən son təsdiqimi vermirdim. Çünki ürəyimdə saxlayırdım ki, bu memorial kompleks Qocalıda yaradılmalıdır. Və belə də oldu. Həmən o layihəni biz gətirdik və 26 fevral günündə Qocalıda Qocalılarla bərabər Qocalı memorial kompleksinin təməli qoyuldu və burada inşa ediləcək. Və bütün dünyada görəcək ki, erməni vəhşiliyi nədir? Bu, həqiqətdir. Bunu hər kəs bilməlidir. Və Ermənistan özü bunu etiraf etməlidir. Özü bizdən üzr istəməlidir. Ancaq bunu etməklə ola bilsin ki, indiki Ermənistan rəhbərliyi o vəhşilərin, vandalların, qan içənlərin günahlarını bir qədər yumuş ola bilər. Bunu etməsə, məncə Ermənistan özü heç vaxt ayağa dura bilməyəcək. Gərək bu faciəni, bu cinayəti, hərbi cinayətini tanısın ilk növbədə Ermənistan. İnşallah. Allah səsinizi eşitsin, Allah sizi qorusun, Allah çoxunuzu. Bir daha təşəkkür edirəm. Sağ olun, Siz gəldiniz, mənim anamın ruhunu şad elədiniz. Mehriban xanım, çox sağ olun. Anamın ruhu necə şad oldu? Və biz necə? Bunlar ki, mən özümü çox xoşbaxtlıyım. Xoşbaxt istəyirəm ki, mən bu günləri bu ocağa, özəl oğul evladı olmadığına görə, mənim ki, deyilir ki, mən onun oğul evladı olayım, işin evlandırdı. Allah tanrı işini siz, biz mənə bəxş edəm sizə. İşin sönməsin, Mehriban xanım. İnşallah, Allah sizi işlərim. Sizin eviniz var. Baba eviniz orada. O vaxtı bu evin o daş da durur orada. Çermənlərin də yadına çıx yəqin ki, onu söhbət qalıb. 1976-cı ildə atamın adı familiyası. Bəli, atamın adı familiyası da. Burada qanunsuz məskunlaşmışdılar. Bəli, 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 bizim evdə məskunlaşmışdılar canım bizim. Burada. Qədər baba 20 20? Bəli, bəli. Görürsən də gözlə görürsən. Bəli, bəli.
Bizdə 10 illik olub. Burada bir məktəb olub, Xocalıda. Xocalıda 3 məktəb olub. 3. Bir 10 illik, bir 8, bir də 4 illik. 4 illik məktəb olub. Bizim bu məktəb neçə şagird? 133 şagird. Çox gözəl məktəb. Yəni sentyabrda yəqin var, direktor da qoyulub. Müəllim heyətində. Gözəl. Hər şey aladı. Maşallah. Maşallah günümüz olsun. Maşallah günümüz olsun həqiqətən. Bunlar layiqsiz buna. Bilirsiniz, sizin qədər əzab, əziyyət çəkən bəlkə də dünyada ikinci belə insanlar yoxdur. Ən az əhali, ən çox şəhid verən. Xocalı balaca bir yer. Ora baxıram, öz-özümə fikirləşirəm ki, mən həmin gecə otağına Mən bu Xocalıdan çıxıram. O Qarqar çayla, bu qırağı ilə. Yox, Qarqarı keçdi o dağın ətəyi ilə. Dağın ətəyi ilə keçdi biz. Ki onlardan, onlarla rastlaşmıyor. 3 günə. 3 günə ki, Ağdamın Şelliyə. Şelliyə. Bəli, 3 gün. O 5 mərtəbədə çayı insanların keçdi, bir də biz olduq. Dağın ətəyi ilə. Bəli, dağın ətəyi ilə, o da Naxçıvan kəndi var idi. Bəli, özü də. Oranmışam. Ağdamın həmən o faciə günü. Hətta orada da pusku qurub. Naxçıvan ilə pusku da qurmuşlar orada. Onu mən gözümlə gördüm, cənab prezident. Qazı deşir, durbanı deşmişdilər. Qazı yandırmışdılar. Cəmaat da hamısı soyuğa düşmüş cəmaat. Qaçdı o istiyə. İnsanların çoxunu orada əsir götürdülər. Onu elə bir pusku qurmuşdular ki, insan soyuq insan hara qaçır? İstiyə qaçır. Onu orada bax hamısının çox adamlarımızı əsir götürdülər. Fəaliyyət göstərir. 9-cu filialımızdır Xocalıda. Proqramlaşma, mühəndislik və robototexnika mühəndisliyi. 5 yaşından tutmuş şagirdlərə və gənclərə IT sahəsində tədris verilir. 17 modulumuz var. Yəni süni intellekt, kiber təhlükəsizlik, proqramlaşma, şahları şagirdləri hazırlayıb həm yerli yarışlara, həm beynəlxalq yarışlara gedirik və Azərbaycanı təmsil edirik. Yəni məktəbdən sonra uşaqlar gələcəklər. Bəli, məktəbdən sonra. Və Xocalıda da artıq bu fəaliyyət başlayıb. Müəllimlərimiz, 80-ə yaxın müəllimlərimiz var. Müəllimlərimiz gənclərdir. Universiteti bitirən kimi hər bölgədən gənclərimiz var və onlar hər kəs əlbəttə ki, Qarabağa gəlmək istəyirlər. Xocalıdan da olan mentorlarımız var idi. 2 ildə onları hazırlayırdıq. Həsrətlə bu günü gözləyirdilər. İndi Qarabağ Universiteti də sentyabr ayından fəaliyyətə başlayır. Xankəndidə. Bu rayonla da yəqin ki, əlaqəmiz olacaq. Biz bütün universitetlərlə əlaqəmiz var. Mexatronika, kompüter, IT sahəsində olan tələbələr hazırlaşırlar və bu uşaq futbolu kimi, yəni daha gənclərə öyrətmək lazımdır ki, artıq bu dəfə silahla yox, düşünürəm ki, bu dəfə gənclərimiz IT öz yığdığı
pilotsuz uçuş aparatlarıyla bizim torbaları qoruyacaqlar. İnşallah. Sağ olun. Sağ olun. Bakı'dan gelmişik. Düzdür. Başlangıç olarak Bakı'da başlamışız. Ha. Ancak ki Laçın'da Laçın'da başlamışız. Bizim demeli bu aile Laçınlanmıyorlar. Laçın'a göç edilmiş. Sakinlerdiler artık. Yani Laçın'da artık faaliyete başlayıblar. Artık Laçın'da işliyorlar. İşliyorlar. Teşekkür ederim. Çok sağ olun. Daha Bakı'dan çağırmadık. Bura hal-hazırda başlanacak. Daha yakın. Daha yakın. Çünkü bir güzel bir mezarlı yerden gelmişsiniz. Daha da güzel yere. Ve ailenin aksatmak güzel olmuşsunuz. Sağ olun. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Laçın da necədir işte. Gəlir, gəlir. Sağ olun. Cənnətdə daha da cənnət eləmiş. Laçın olsun da cənnət. Bilməliymişəm. Azərbaycanın yəqin ki, ən gözəl rayonlarından biri. Necə özəl gözəl indi, abadlıq işləri aparlandı. Sonra demişdim ki, biz Qarabağı cənnətə çevirəcəyik. Yavaş yavaş çevirir. Sağ olun. Hocanı belə olur. Təbrik edirik. Sağ olun. Sağ olun. Sağ olun. Xocalı sakinləri üçün mədəniyyətimizi təmsil edən sənət sahələrini verəcək. Bundan əlavə bizim sakinlərimiz üçün, inşallah Xocalıda yaşayacaq, məskunlaşacaq sakinlər üçün müxtəlif işlər öyrənəcəyik. Nəzərdə tutulur, masterclasslar, bilimsə rəssamlıq da daxil olaraq, təhlili deqarəsi sənət həvzəli aiddir, canlarının alması birkaç sənətdir. Yəni, bu xalq yaradıcılığı da aiddir, bura da təlim mərkəzi olacaq və eyni zamanda da mentorluq proqramı düşünmüşük ki, Xocalı sakinləri öyrəndikdən sonra digərlərinə də öyrətsinlər. Çox yaxşı.
Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva Xocalı şəhərinin baş planı ilə də tanış oldular. Salam, oğlan. Salam. Gedək və göstərsinlər Xocalının gələcəyi necə olacaq. İnşallah. Gələcəyi bundan da. İnşallah. Prezident Xocalının baş planını hazırlayarkən biz ilk növbədə onun regiondakı mövqeyini nəzərə aldıq. Çox strateji mövqeyə malikdir. Həm beynəlxalq hava limanı, Xocalı şəhəri budur, Xocalı rayonun sərhədləridir. Beynəlxalq hava limanı respublika əhəmiyyətli avtomobil yolu, hazırda layihələndirilən tezliklə çəkiləcək dəmir yolu. Bütün bunlar Xocalının gələcəyinə artıq bir qovşaq kimi, nəqliyyat qovşağı kimi, logistika mərkəzi kimi şərtləndirir. Eyni zamanda strateji əhəmiyyətə malik Ağdam şəhəri, Xankəndi şəhəri, bizim mədəniyyət paytaxtımız Şuşa şəhəri çox yaxın yerləşdiyini də nəzərə alaraq regionla inteqrasiyasına xüsusi önəm verilib. Bu tərəfdə Xocalı şəhərinin tünd qəhvəyi rənglə əvvəl mövcud olmuş sərhədləri göstərilib, 610 hektar təşkil edirdi. Hazırda isə biz 1300 hektara yaxın ərazini nəzərdən keçiririk. Burada nə idi o vaxt? İşğala qədər nə idi? Boş torpaq idi? Boş torpaqdır, bəli. Bir kiçik yaşayış məntəqəsi burada, əsasən buradır və 9100 nəfərdirsə hal-hazırda əhali, bəli, qeydiyyatda. 9100. Bəli, biz 12000 nəfərlik şəhər ilk mərhələdə planlaşdırırıq. Eyni zamanda ehtiyat üçün də ərazilər saxlanılır. İcazənizlə növbəti planşetdə gələcəyə baxış hədəflərini əks etdirmişik. Təbii ki, davamlı inkişaf edən canlı bir regional mərkəz kimi Xocalı inkişaf etməlidir. Burada həm bütün zəruri sosial, inzibati xidmətlər, mədəni mühit yaradılacaq, ticarət, ictimai işə fəaliyyətləri üçün geniş imkanlar, təbiətlə daim təmasa imkan verən rekreasiya əraziləri demək olar ki, bütün şəhər boyu, yaşıl məkanlarla əlaqələndirilmiş komfortlu yaşayış əraziləri nəzərdə tutulub, əsasən 3-5 mərtəbəli yaşayış binaları, həyətyanı sahələrə malik fərdi yaşayış evləri və təbii ki, bugün artıq bir neçəsi sizə də təqdim olundu, bərpa olunan evlərdə vacib elementlərdən biridir. Şəhər mühitini canlandıran nəqliyyat qovşağı vacib rol oynayacaq. Mobilliyi artıracaq, bu həmçinin şəhərdə iqtisadiyyatın, sahibkarlı inkişafına da xüsusi təkan verəcək və bütün bunlar dinamik inkişafı təmin edən iqtisadi çox növlülüyü təmin edəcək. Burada çox zəngin kənd təsərrüfatı torpaqları olduğunu nəzərə alaraq şəhər daxilində kiçik aqropark yaradılması təklif olunur. Və müxtəlif tikinti materialları, istehsalı, yüngül sənaye, qidər sənaye obyektlərinin yaradılması, nəqliyyat, logistika yenə də ənənəvi deyəndə əsas sektor olaraq inkişaf etdiriləcək. Yəni, müasir şəhər olacaq. Müasir şəhər, bəli. Dəmir yolu ilə bağlı da mən göstəriş verdim. Ağdam, Xankəndi dəmir yolunun bərpası, yəni yenidən qurulması layihəsi hazırlanır. Xankəndi dəmir yolu vağzalı layihəsi mənə təqdim edilmişdir. Yəqin ki, o vağzalın yeri biraz fərqli yerdə yerləşəcək, daha uyğun. Ona görə indi dəmir yolu ilə buradan, Xankəndidən, Xocalıdan istənilən istiqamətə getmək mümkün olacaq. Həm Bakıya, həm qərb istiqamətinə, Gəncəyə. Ona görə gediş-gəliş də rahat olacaq. Və indi Ağdam, Əsgəran, Xankəndi yolunu da
genişləndiririk. Yaxşı bilirsiniz, o yol bir dar bir çox yol idi. Çox dar idi, cənab. İndi 4 zolaqlı bir yol olacaq. İndi Ağdam Bərdə yolunu görmüşsünüz yəqin ki. Bəli, bəli. Necə də gözəl olur. Bu tərəfdən də Şuşaya cəmi 20 dəqiqəlik yoldur. Oradan Laçına, orada da Laçın Şuşa yolunda bir neçə tunel inşa edilir, körpü inşa edilir. Çünki siz o yolu yəqin ki çox gedib gəlmisiniz. Hamısı belə serpantin idi. Bu serpantinləri də düzəldirik, körpülər, tunellər. Şuşadan Laçına maksimum 25 dəqiqə getmək mümkün olacaq. Deməli, buradan bütün o yaxın qonşu rayonlara da gediş-gəliş çox rahat olacaq. Xankəndidə Qarabağ Universiteti uşaqlarınız orada oxuyacaqlar. Şuşadakı indi dünyanın, necə deyərlər, ən gözəl mədəniyyət mərkəzi şəhəridir və olacaq. Bir də cənab sizin, mümkünsə Xocalıda soyqırım şəhəri, muzeyi. Mən 26 fevralda təməlini qoymuşam. Muzeyi. Bəli. Gözəl, çox sağ olun. O vacibdir, çünki o bizim Xocalı cəmat üçün ən vacibdir. Çünki burada çox insanlar şəhid olub. 26 fevral tarixində mən buradaydım. Özüm onun layihənin təməlini qoydum. Soyqırımı memorial kompleksinin. Deməli, təməli qoyulub, mən artıq bunu dedim bacımıza ki, Bakıda nəzərdə tutulurdu. Ancaq mən Bakıda onun inşa edilməsinə hər dəfə tərəddüd edirdim. Deyirdim ki, yox, gün gələcək, Xocalı da bunu edəcək. Layihə çoxdan hazırdır, Mehriban xanım onu çoxdan təsdiqlənmişdir Heydər Əliyev fondu tərəfindən. Hazırlanıb və Heydər Əliyev fondu tərəfindən inşa edilir. Artıq 3 ay bundan əvvəl təməl qoyuldu. Yer də elə seçildi ki, yoldan görsənsin, biraz belə təpəcikdə. Yəqin ki, bir ilə il yarıma o hazır olacaq. İnşallah. Əsas yolu ticarət, sənayi. Bəli, nəqliyyat, logistika, kənd təsərrüfatı, ticarət və sənayi əsas iqtisadiyyatın dayaqlarını təmin edəcək bu region üçün. Yaşıl enerji. Mütləq, bəli. Can Prezident, biraz öncə siz qeyd etdiyiniz kimi çox yaxındır qonşu yaşayış məntəqələrinə. Əsgəranla cəmi 5 kilometr, 10 kilometr daha Ağdam şəhərindən ayırır Xocalını. 11 kilometr Xankəndi, daha 7 kilometr Şuşa. Və bununla artıq Xocalının gələcəyi özü təbii olaraq şərtləndirilir. Bu, regional bir xaba çevrilir, tranzit ölkəsinə və iqtisadiyyatın da, iqtisadi fəaliyyətin də həm toplandığı, həm inkişaf, kənara inkişaf edəcəyi bir məkan. Burada zonalara bölünür. Artıq bəli, konseptual skem baş plana keçməmişdən əvvəl. Şəhərin tarixi mərkəzi biz hazırda bu hissədəyik. Şəhərin yeni mərkəzi salınacaq. Bu aşağıda hava limanı və onun ətrafında logistika sənaye zonası kimi inkişaf etdiriləcək. Hava limanının üstündə arxeoloji park mövcuddur. Artıq o qorunacaq, inkişaf ediləcək, konservasiya işləri aparılacaq. Qarqar çayın ətrafı da yəqin ki, belə daha da abadlaşacaq. Biz gözəl bir gəzinti. Bu yüzə qədər. Əlbəl Xankəndidən bu tərəfə gözəl bir istirahət zonası. Həm Qarqar çayın, həm də Qarqar çaya gələn Badar çayın ətrafında bulvar yaradılması nəzərdə tutulur. Və inkişaf zonası həmin memorial kompleks artıq şəhərin bu hissəsindədir. Növbəti slide planşetdə baş plan daha təfsilatlı. Memorial kompleks hardadır? Burada. Bu ərazidir. Biz hal-hazırda buradayıq. Məktəb burada artıq bərpa olunub, yaxınlıqdadır. Bu faktiki tarixi mərkəzdir və bu hissə isə yeni şəhərin yeni mərkəzi salınacaq. İnzibati zonası, şəhər parkı, mədəniyyət mərkəzi, çox funksiyalı zonalar. Hava limanı və ətrafında sənaye logistika zonası, bu hissədə aqroparkın inkişaf etdirilməsi və texnik müvafiq deməli, peşə məktəbi, peşə hazırlıq məktəbin layihələndirilməsi tikintisi planlaşdırılır. Qaraqdakı nədir? K? K məktəbdir. Məktəb. Bu da yaşayış məntəqəsidir. Biraz
kənd təsərrüfat torpaqlarından sonra məsafəli yerləşdiyi üçün orada da məktəb nəzərdə tutulub. Hər alt mərkəzdə məktəblər və uşaq bağçaları. Və biz həmin bu mərkəzi hissəsinin təxminən 200 hektar təşkil edən hissənin artıq müfəssəl planını hazırlamışıq. Biz durduğumuz məkan buradır və görsəndiyi kimi bu hissədə ictimai işgüzar zonada yeni çox funksiyalı mədəni mərkəz, inzibati binalar, əsasən inzibati mərkəz kimi bu hissə və çox böyük şəhər parkı. Ümumiyyətlə, bütün şəhər boyu yaşıl zonalar bir-biri ilə əlaqələndiriləcək və şəhər çox yaşıl olacaq. Adam başına 140 metr yaşıl burada bunun vizual memarlığı həlləri ilə bağlı yanaşmalardır. İctimai binalarla bağlı müvafiq yaşayış evləri, yaşayış binaları, bəli, landşaft memarlığına xüsusi diqqət veriləcək. Nəqliyyat və mühəndis qurğuları da, onlar da şəhərin simasını təşkil edən avtovağzal, bəli, avtonəqliyyat qovşağı, dəmir yolu stansiyası hamısı birlikdə yerləşəcək. Əlbəttə ki, təbiətin qorunması da əsas odur ki, gözəl bir park şəhəri kimi olsun Xocalımız. Bunlar istinad olunan şəkillərdir. Burada isə konkret artıq ilkin təkliflər hazırlanıb. Məsələn, bu hissədə yaşayış binalarının görüntüləridir. Müfəssəl planda da görsənir, həmin yaşayış binalar yerləşəcək zona buradır. Çay ətrafı bulvarın şəkili, yəni bu ərazidən söhbət gedir. Şəhər parkı təxminən bu hissədən söhbət gedir və həmin şəhər parkı olduğu hissədə çox funksiyalı mədəniyyət mərkəzinin tədbirlərin keçirilməsi üçün. Tədbirlər keçiriləcək və müxtəlif funksiyalar malik. Yəni ilkin fasad görüntüləri artıq hazırlanıb. Eyni zamanda uşaq bağçası və tam orta məktəb ikisi birlikdə göründüyü uşaq şəkil. Uşaq bağçası yox, var. Məktəbin içində ayrı. Amma bu layihədəki yenidir. Bu, şəhərin bu hissəsində layihələndiriləcək. Yeni məktəb əlbəttə lazım olacaq. Müəyyən müddətdən sonra. Dəmir yolu stansiyasının ilkin fasad görünüşü hazırlanır. İnzibati binalarla bağlı fasad görüntüləri ilkin olaraq bu şəkildə təklif olunur. Burada icra. Həmin bəli inzibati mərkəzdir. 3 binadan ibarət bütün dövlət qurumlarının yerləşəcəyi inzibati mərkəzi. Qoydu biraz gəlişək. Allah yalvardı ki, Allah yağış kəlsin. Yağış kəlsin. Lazım olan yerdə lazım oldu. Allah var. Sağ ol. Sağ salamat.